Mirvari gəzinti gəmisi. Bax burada dəniz vağzalının yanında gözləyir. Bugün ayın noyabrın. Bugün noyabrın ikisidir. Dünən noyabrın birində ilk gəzinti olub. Küləkli havaya görə dayanıb. Hava şəraiti düzələn kimi yenidən insanlar bu xidmətdən, gəzinti xidmətindən istifadə edə biləcəklər. 6 yaşına kimi uşaqlar üçün pulsuz, gəzinti pulsuzdur. Sadə 5 manat, VIP 10 manat. Bax bu gördüyünüz bu oturacaqlar olan ərazi, bir də aşağısız zalı 5 manat. 5 manat gəzinti. Bu yuxarıda olan isə VIP-dir. Orada isə gəzintiyə çıxmaq 10 manatdır. Onun barı da var. Öyrəndim, onun barı da var. Bir də və özünə xidmətdir. Daimi gəmi, bu səyahət gəmisi burada dayanır. Yəni dəniz vağzalının yanında. Dəniz vağzalı həmişə burada olacaq. Burada gəzmək istəyənlər gəlib dəniz vağzalının yanına gəzintiyə çıxa bilərlər. Əvvəlki kimi də yenə gəzinti müddəti yarım saatdir. Əvvəlki qiymətlər, əvvəlki müddətlə səyahət vaxtı. Amma xoş səyahətlər.